Salam əziz Fabrilik ailəsi, bugün sizə Fabrilikdə start götürən yeni recruiting aksiyası haqqında məlumat vermək istəyirəm. Belə ki, 3, 4 və 5 sayrı kataloglarda şəxsi balınız 50 bal və şəbəkənizə cəmi 10 məsləhətçi dəvət edib, onları birinci addım keçməkdə köməklik etsəniz və 6 sayrı katalogda baxın bu gözəl dəsmallar dəstini hədiyə qazanacaqsınız. Dəsmal dəsti ekskluziv olaraq recruiting aksiyası üçün hazırlanmışdır. Üzərində Fabrilikin logosu var. Mavi və çəhrayı dəst də, yəni daxildir. Bunlar iki rəngdədir. Və 2 ədəd əl dəsmalı, 2 ədəd üz dəsmalı və 2 ədəd bədən dəsmalından ibarətdir. Baxın, Fabrilik şirkəti bizə biznes qurmaqda çox böyük dəstəkdir bu recruiting aksiyası. Belə ki, biz şəxsi balımız 50 bal edirik. Və dəvət etdiyimiz məsləhətçilərdən toplanan ballara görə biz pul endirimi götürürük şəbəkəmizdə marketing planı əsasən. Həmçinin şəbəkəmizdə məsləhətçilərin sayını artırmış oluruq və nəticədə də puldan əlavə biz dəsmal hədiyyəsi də qazanırıq. Bu da bizim üçün çox motivasiya edici bir hədiyyədir. Odur ki, bu şansı dəyərləndirin və şəbəkənizi genişləndirməyə, biznesinizi qurmağa tələsin. Fabrilikdə heç vaxt gec deyil biznesə başlamaq və bütün arzularınızı reallaşdırmaq. Ən gözəl reallaşdırmaq üçün ən gözəl məkan Fabrilikdir. Bütün Fabrilik ailəsinə, bütün komandama recruiting aksiyasında uğurlar arz edirəm.